Axşamınız xeyir, iyunun 1-nə cinayət işində xəbər vaxtıdır. Ötən ilin martın 28-də Milli Məclisin deputatı Fazil Mustafaya qarşı yaşadığı evin qarşısında Kalaşnikov konstruksiyalı avtomat silahdan açılan atəşlə terror aktı törətməkdə təqsirli bilinən Emin Əliyarov, Rəşad Əhmədov, Azər Sərəcanov, Elşad Əsgərov, Səbuhi Şirinovun cinayət işi üzrə məhkəmə prosesi davam edib. Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Elnur Nuriyevin sədrliyi ilə keçirilən prosesdə təqsirləndirilən Elşad Əsgərovun Dövlət Təhlükəsizliyi Xidmətinin İstintaq Baş İdarəsində vəkil nin iştirakı ilə müstəntiqə verdiyi ifadəsinin video çəkilişi nümayiş olunub. Elşad Əsgərov həmin video çəkiliş aparılarkən alınan ifadəsini təsdiq edib. O, vəkilin iştirakı ilə ifadə verdiyini bildirib. Daha sonra digər təqsirləndirilən Səbuhi Şirinovun ifadəsinin hadisə yerində yoxlanılması video çəkilişi nümayiş edilib. Məhkəmədə hakim Elnur Nuriyev bildirib ki, həmin video çəkiliş protokola uyğundur. Elşad Əsgərovun da hadisə yerində ifadəsinin yoxlanılması video çəkilişi olduğu bildirilib. Daha sonra Rəşad Əhmədovun üzərinə keçirilən baxış zamanı aparılan video çəkiliş nümayiş olunub. Bundan sonra cinayət işində olan ekspertizə rəyləri elan edilib. Növbəti proses iyunun 7-sinə təyin edilib. Qeyd edək ki, hadisə ötən ilin martın 28-də baş verib. Milli Məclisin deputatı Fazil Mustafa Qəzənfəroğlunun yaşadığı evin qarşısında Kalaşnikov konstruksiyalı avtomat silahdan atəş açılaraq terror aktı törədilib. Faktla bağlı Dövlət Təhlükəsizliyi Xidmətinin İstintaq Baş İdarəsində Cinayət Məcəlləsinin 277, Dövlət Xadiminin və ya İctimai Xadimin xidməti və ya siyasi fəaliyyətinə son qoymaq və ya bu fəaliyyətə görə qisas almaq məqsədi ilə onun həyatına sui-qəsd etmə 228.2.1 qabaqcadan əlbir olan bir qrup şəxs tərəfindən qanunsuz olaraq odlu silah, onun kompleks hissələrini, döyüş sursatı əldə etmə, saxlama, daşıma və gəzdirmə və digər maddələri ilə cinayət işi başlanılıb. Daxili İşlər Nazirliyinin və Dövlət Təhlükəsizliyi Xidməti əməkdaşlarının birgə keçirdiyi əməliyyat axtarış tədbirləri nəticəsində terror aktını törətməkdə şübhəli bilinən şəxslər tutularaq istintaqa təhvil verilib. Dövlət Təhlükəsizliyi Xidmətində aparılan cinayət işi üzrə Emin Əliyarov, Rəşad Əhmədov, Azər Sərəcanov, Elşad Əsgərov, Səbuhi Şirinovun barəsində ittiham elan edilib. Bu gün səhər saatlarında paytaxtın Xəzər rayonu ərazisində 3 nəfərin ölümü ilə nəticələnən ağır yol nəqliyyat hadisəsi baş verib. Baş Dövlət Yol Polisi İdarəsindən verilən məlumata görə Hyundai markalı nəqliyyat vasitəsinin sürücüsü Ayxan Rəsulov idarəetməni itirərək əks istiqamətli hərəkət zolağı ilə çıxıb və hərəkətdə olan Hyundai markalı və Daewoo markalı qeydiyyat nişanlı nəqliyyat vasitələri ilə toqquşub. Qəza nəticəsində Hyundai markalı avtomobilin sürücüsü Rəsulov, avtomobildə olan sərnişini İxtiyar İskəndərov və digər Hyundai markalı avtomobilin sürücüsü Fərid Hüseynov aldığı xəsarətlərdən hadisə yerində dünyasını dəyişiblər. Hazırda faktla bağlı Xəzər rayon polis idarəsinin istintaq şöbəsində araşdırma aparılır. Bakının Qaradağ rayonunda 66 yaşlı qadın yol nəqliyyat hadisəsi zamanı xəsarət alıb. 1958-ci il təvəllüdlü Əliyeva Vadiyə Özbək qızı yolu keçərkən avtomobil onu vurub. Yaralı müxtəlif dərəcəli xəsarətlərlə xəstəxanaya çatdırılıb. Faktla bağlı araşdırma aparılır. Naxçıvan şəhərində piyadanın ölümü ilə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Hadisə Naxçıvan şəhərinin Əziz Əliyev küçəsində qeydə alınıb. Koroğlu dairəsindən piyada keçiddən istifadə edən Babək rayonunun Şəfərabad kənd sakini 1955-ci il təvəllüdlü Səfərov Hüseyin Yaqubovunu avtomobil vurub. Müxtəlif bədən xəsarətləri alan zərər çəkən Naxçıvan Muxtar Respublikasının xəstəxanasına çatdırılsa da həyatını xilas etmək mümkün olmayıb. Qəzanı törədən Babək rayonunun Zeynəddin kənd sakini 1973-cü il təvəllüdlü Nəbiyev Amil Məcnun oğlu saxlanılıb. Faktla bağlı araşdırma aparılır.
İsmayıllıda avtomobil qəzası baş verib. İlkin məlumata əsasən hadisə Qərəməryəm İsmayıllı Şəki yolunun İsmayıllı rayonu ərazisindən keçən hissəsində qeydə alınıb. Vaz markalı avtomobil ilə yük maşının toqquşması nəticəsində 2000-ci il təvəllüdlü Dəmirov Abuzər Azəroğlu aldığı xəsarətlərin hadisə yerində dünyasını dəyişib. Onun qardaşı 2005-ci il təvəllüdlü Dəmirov Nurlan Azəroğlu və 1989-cu il təvəllüdlü Abbasov Müşfiq Rızaoğlu isə ağır xəsarətlərlə xəstəxanaya çatdırılıblar. Faktla bağlı araşdırma aparılır. Balakən rayon polis şöbəsinin əməkdaşlarının keçirdiyi tədbirlərlə qadınlardan hədə-qorxu yolu ilə pul tələb edən 35 yaşlı Samir Əmrahov saxlanılıb. Saxlanılan şəxs sosial şəbəkədə tanış olduğu qadınlara özünü vəkil Adil Həsənov kimi təqdim edib, daha sonra onların şəkillərini fotomandaş vasitəsilə əxlaqsız formaya salaraq internet resurslarında yayacağı ilə hədələyib. Bu üsulla zərər çəkmişlərin müxtəlif məbləğlərdə maddi vəsaitlərini ələ keçirib, araşdırmalar saxlanılan şəxsin Zərdab rayonunda da dələduzluq etdiyi məlum olub. Əmrahov barəsində həbs qətimkan tədbiri seçilib, araşdırmalar davam etdirilir. Onun əməllərindən zərər görən başqa şəxslər olarsa, polisə müraciət edə bilərlər. Biləsuvar rayon polis şöbəsi əməkdaşlarının narkotiklərin qanunsuz dövriyyəsinə qarşı keçirdiyi tədbirlər nəticəsində Bəhman Əhmədov saxlanılıb. Ondan ümumilikdə 7 kiloqramdan artıq heroin, tiryək, həşiş qətranı və marixuana əlavə olaraq 118 ədəd metadon həbi aşkar olunaraq götürülüb. Araşdırmalarla Əhmədovun İranda yaşayan narkotacir tərəfindən kuryerliyə cəlb edildiyi və maddi qazanc qarşılığında narkotiklərin vasitəsilə deyiləcək yerlərə çatdırmağa razılaşdığı müəyyən edilib. Araşdırmalar davam etdirilir. Elan saytında moped, PlayStation və mobil telefonların kredit satışı ilə bağlı saxta məlumatların yerləşdirildiyi və vətəndaşların pul vəsaitlərini dələduzluq yolu ilə ələ keçirildiyi barədə polisə çoxsaylı şikayətlər daxil olub. Səbahi rayon polis idarəsinin 41-ci polis bölməsi əməkdaşlarının həyata keçirdikləri tədbir nəticəsində həmin əməlləri törədən 2001-ci il təvəllüdlü Rəşad Adışov saxlanılıb. Araşdırma zamanı onun elan saytlarında gündəlik olaraq saxta elanlar yerləşdirdiyi müəyyən edilib. Faktlarla bağlı araşdırmalar davam edir. Adışovun qanunsuz əməllərindən zərər çəkən başqa şəxslər varsa, bu barədə polisə məlumat verə bilərdilər. Suraxanı rayon polis idarəsinin 30-cu polis şöbəsində müxtəlif vaxtlarda 8 nəfərin şəxsin bank kartından ümumilikdə 5320 manat pul vəsaitinin talanması barədə məlumat daxil olub. Şöbə əməkdaşlarının keçirdikləri tədbirlərlə əməlləri törədən əvvəllər dələduzluq və quldurluğa görə məhkum olunmuş 39 yaşlı Elşad Fəttahov saxlanılıb. Faktlarla bağlı istintaq əməliyyat tədbirləri davam etdirilir. Onun əməllərindən zərər çəkən digər şəxslər varsa, bu barədə polis orqanlarına müraciət edə bilərdilər. Cəlilabad rayonunda suda boğulma ilə bağlı bəzi təfərrüatlar məlum olub. Rayonun Sabirabad kənd sakini 2007-ci il təvəllüdlü Şükürov Həsən Afnandiloğlu dostları ilə birlikdə çimmək üçün Uzuntəpə kəndi ərazisində yerləşən karyer adlandıran su bəndinə gediblər. Şükürov bircə çimdiyi dostlarından biraz kənara üzüb, bu zaman o su bəndində boğulub. Mərhumun meydi yaxınlıqda yaşayan insanlar tərəfindən çıxarılıb. O Uzuntəpə kəndində nənəsinin himayəsində yaşayırmış. Onun meydi müayinə olunması üçün rayon morquna təhvil verilib, farkla bağlı araşdırma aparılır. Tovuz şəhəri ərazisində yerləşən parkların birinin yaxınlığından keçən çaydan kişi meydi tapılıb. Tapılan meydin tibbi ekspertiz aparılıb, onun orta yaşlı kişiyə məxsus meyd olduğu bildirilir. Meyd deformasiyaya uğrayıb, ekspertiz tərəfindən onun şəxsiyyəti və ölüm səbəbinin araşdırılması davam etdirilir. Ötən gün Qazaxda dəhşətli intihar hadisəsi baş verib, orta salahlı kənd sakini 27 yaşlı Əhliman Omarov özünü asaraq canına qıyıb. Yaxınları bildiriblər ki, dünən həyatına son qoyan Əhliman 4 ildir sevdiyi qızla ailə qurmağa hazırlaşırmış. Belə ki, onun 3 gün əvvəl qızı toyu olub, Əhlimanın sevdiyi xanımın əkiz bacısının qızı toyu da onlarla eyni günə salınıbmış. 27 yaşlı gənc də
toyundan bir gün qabaq onun üçün təmtəraqlı hazırlanmış mağarada özünü asıb. Qazax rayon prokurorluğu hadisənin baş vermə səbəblərini araşdırır.